Prezident John Kennedy onu Ağ evə dəvət edəndə jurnalistlərin "Gedəcəksinizmi?" sualına ölkəsinin cənub əyalətlərinin haqlarını ardıcıl şəkildə müdafiə edən Nobel mükafatlı yazısı özünə məxsus yumoru ilə belə cavab vermişdi. Buradan Vaşinqtona 100 mildən artıq yoldur. Nahar üçün oraya getmək çox uzaq olardı. Dövlət və ədəbiyyat, prezident və yazıcı. Bunlar həyatın ayrı-ayrı sahələrində fəaliyyət göstərən personalardır. İkisinin arasında incə bir çizgi vardır və iqtidar bu çizgini keçib arası ədəbiyyata qayğı adı altında yazıcıya gözqaş atırsa, bunu öz diktaturasına dayaq yaratmaq məqsədi ilə edir. Yazıcı bu çizgini keçməyə həvəsləndə isə əlindəki qələmi şəxsi mənafə instrumentinə çevirməyə can atır. Bu mənada William Faulknerin Ağ evə getməməsini nahar üçün uzaqdır bəhanəsinə söykəməsi dövlət və qələm arasındakı qırmızı çizginin varlığını həmkarlarına yenə və yenidən xatırlatmasından başqa bir şey deyildir. Naturası etibarilə iki zidd məfhumu dövlət və yazar təmsil edənlərin qulbu olması cəmiyyətdəki mənəvi dəyərlərə ölümcül zərbə endirərək qorxu məfhumunu tədavülə daxil edir. Qorxu faktoru topluma hakim kəsiləndən sonra isə özünün mənəvi dayağını tapan diktatorun kükrəməsi xeyli asanlaşır. Yazarın isə kefi alabulutlarda dolaşır. Keçən əsrin 20-ci illərindən üzübəri Azərbaycan ədəbiyyatında cərəyan edən proseslər bu sualları vicdan sahibi olan hər kəsin gündəmində saxlayıb. Aya qələmini, nəsil nəcabətinin yem mənbəyinə çevirənlərə Mikail Müşfiqin "Tərlansan. Göydən enməzsən, torpaqlarda sürünməzsən, mən dönsəm də, sən dönməzsən. Yaşa könül, yaşa könül." Misraları hansı duyğuları aşılayır? Və ya "Bir vəhşi göyərçin kimi mən də şən könlümü azadə dilərdim. Seyranə çıxıb dağda, çəməndə, güldükcə günəş, mən də gülərdim. Şən könlümü azadə dilərdim." Misralarının müəllifi Hüseyn Cavidin nəslinin kəsilməsi onların vicdanını sızadırmı? Yazarı darağacına və ya güllə qabağına diktator yox, öz həmkarı göndərir. 1937-yə yaşımı çatmayıb istintaq və məhkəmə vərəki üzə durmaları oxumuşuq. İndi Türkiyədə hər gün qarşılaşdığım örnəklər yazarın ən zalim diktatordan daha təhlükəli olduğunu göstərir. Yaradıcı adamın müqavimət nümayiş etdirmədiyi yerdə bizi nə vaxt məhv edəcəklər qorxu ürküsü toplumu sarır. Bu qorxu qərb toplumlarını sara bilmir. Çünki orada toplumun dəyərlərini insan hər şeyə qalib gələcək meyarı müəyyənləşdirir. Öz sarayımızın şairiyəm həyasızlığı yox. Bunu nəzərə alaraq, hörmətli oxucuların Nobel mükafatları seriyasına diqqət yetirəcəyinə inanıram. William Faulkner Nobel mükafatı alarkən söylədiyi nitq. Stockholm, 10 dekabr 1950-ci il. Bu mükafatın qətiyyən mənə yox, əməyimə, heç də şöhrət və mənfəət üçün deyil, üzündə tər və qəlbində istirabla, insan ruhuna söykənərək indiyə qədər yaradılmamış əsərlər yazdığıma görə verildiyini başa düşürəm. Buna görə də mən bu mükafatı vəkil kimi qəbul edirəm. Mükafatın bütün tarixi və şərəfli məqsədinə uyğun olaraq, mənim onun pul qismini sərf etməyə yer tapmağım çətin deyil. Ancaq mənə göstərilən diqqətdən də ləyaqətli istifadə edərək, özünü əzablı və məşəqqətli yazar işinə həsr edən gənc qızlara və oğlanlara bu kürsüdən müraciət etmək istəyirəm. Bir zamanlar mənim durduğum yerdə duracaq olanların da məni eşidəcəyinə ümidim var. Zamanəmizin faciəsi bizim uzun müddətdən bəri içində yaşadığımız, hətta onunla ətlə dırnaq kimi olduğumuz heyvani qorxu hissidir. İnsan mənəviyyatını düşündürən bütün məsələlərdən yalnız bu sual qalmışdır. Bizi nə vaxt məhv edəcəklər? Buna görə də müasir gənc yazarlar insan qəlbinin öz-özü ilə mübarizəsi problemini unutmuşlar. Fəqət həqiqi ədəbiyyatı bu mübarizələr yaradır. Sadəcə onun barəsində yazmaq lazımdır. Yalnız ona əmək sərf etməyə dəyər. Yazıcının onları xatırlaması vacibdir. O anlamalıdır ki, qorxu aşağılıq duyğusudur və bunu anlayandan sonra qorxunu həmişəlik unutmalı, insan qəlbinin həqiqətindən başqa hər şeyi öz emalatxanasından süpürüb atmalı, əski və əbədi həqiqətlər, sevgi, şərəf, mərhəmət, qürur, acıma, özünü qurban vermək kimi məfhumların olmadığı yerdə yazılanların səthi və unudulmağa məhkum olduğunu dərk etməlidir. Yazıcı bunu dərk etmədiyi müddətcə onun əməyinin üzərindən lənət asılacaqdır. O sevgi yox, şəhvət haqqında, itkisiz məğlubiyyətlər, ümidsiz qələbələr haqqında ən dəhşətlisi isə ağrısız, acısız və mərhəmətsiz şəkildə yazacaq. Onun kədərində hər kəsin anladığı kədərdən əsər əlamət olmayacaq. O yazılar yara izi buraxmayacaq. O insan mənəviyyatı haqqında yox, vücud hərəkətləri barədə söz toqquşduracaq. Yazar bunu anlamadığı müddətcə kənar müşahidəçi kimi insanın ölümündən yazacaq. Mən insanın ölümü barədə fikri rədd edirəm. İnsan hər şeyə tab gətirdiyinə görə ölümsüzdür. Demək asandır.
Hətta qaranlığın sonundakı qırmızı şəfəqdə asılmış qayadan taleyin son zəngi susub sönəndə, hətta o vaxt belə bir səs qalacaq. İnsanın zəif, ancaq yox edilə bilinməyəcək səsi. Mən insanın yox olacağına inanmıram. Mən insanın nəinki ayaq üstə duracağına, hətta onun qələbə çalacağına inanıram. İnsan yalnız səsinin itib batmayacağına görə ölümsüz deyildir. O öz xarakterinə, ruhuna, əzablarına, əyilməzliyinə görə ölümsüzdür. Yazısının, şairin borcu bunlar barədə yazmaqdır. İnsanların qəlbini güclendirərək onlara kömək etməkdir. Bəşəriyyətin əbədi dəyərləri olan kişiliyi, vicdanı, ümidi, qüruru, mərhəməti, özünü fəda etməyi onlara xatırlatmaqdır. Şairin səsi sadəcə əks sədadan ibarət olmamalıdır. Bu səs insana ayaq üstündə duraraq qalib gəlmək üçün dayaq və təməl olmalıdır.